Salam, hər vaxtınız xeyirli olsun. Xəmsə Milli İntellektual Oyunu yenidən İctimai Televiziyanın efirindədir. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, İctimai Televiziya və Gənclərin İntellektual İnkişaf Mərkəzinin birgə təşkilatçılığı ilə 7-ci və 8-ci sinif şagirdləri arasında məktəb liqasında mübarizə davam edir. Artıq yarı finalın 4 iştirakçısı məlum olub. Bugün C qrupunun komandaları mübarizəyə qoşulurlar, komandalarla və onların heyətləri ilə tanış olaq. Bakı Modern School-un komandası Nərmin Əhmədova, komandanın sakit təbiətli üzvü, boş zamanlarında bədii kitablar oxumağı sevən Həmsə aşığı. Nihat Xıdırov, komandanın aktiv üzvü, Qarabağı və tarixi sevir. Əhməd Abdinov, balaca haker, dünya görüşünə söz ola bilməz, qəzeti internet xəbərlərinə dəyişən, daimə üzərinə çalışan oyunçu. Leyla Abdinova, gələcək dünyamıza ümidlə baxır, həkim olmaq arzusundadır. Tural Əliyev, Modern məktəbinin futbolcusu, Bakı çempionu, komandanın kapitanı, Graf Monte Cristo'nun fanatı. Saatlı rayonu Əli Soltanlı kənd məktəbinin birliyi komandası, Kərim Əliyev, kimya və biologiya fənlərini sevən Kərim Mendeleyevdən əvvəl yaşasaydı 5-ci elementi Xəmsənin şərəfinə adlandırardı. Orxan Cəfərov, futbol azarkeşi olan Orxan bu oyunda Suarez kimi dişiyə yox, Zidane kimi başı ilə oynamağa çalışacaq. Nadir Şükürlü, iddialı olmasa da iddiaları qırmaq üçün buradadır. Aytac Hacıyeva, komandanın yeganə xanım üzvü olan Aytac dil ədəbiyyat mövzusunda rəqib tanımır və ədəbiyyat üzrə Nobel mükafatı almaq iddiasındadır. Mamed Əliyev, kino mövzusunda xüsusi marağı nəzərə alaraq komanda yoldaşları onu komandanın Urfan Orucova adlandırırlar. Kaspi Ağşəhər Liseyinin komandası İlham Mirzəyev, sevdiyi fən Azərbaycan dilidir, hobbisi şahmat oynamaq, böyüyəndə biznesmen olmaq arzusundadır. Murad Niftiyev, sevdiyi fən fizika, ən böyük arzusu məşhur futbolçu Messi ilə görüşməkdir, xaricdə təhsil almağı çox istəyir, fizika mühəndisi olmaq arzusundadır. Nilgün Məmmədzadə, sevdiyi fən ədəbiyyat, hobbisi fantastik əsərlər oxumaq, böyüyəndə həkim olmaq arzusundadır. Nərmin Mirzəyeva, sevdiyi fən riyaziyyatdır, böyüyəndə diplomat olmaq istəyir, boş vaxtlarında kitab oxumağı sevir, ən böyük arzularından biri Niagara şəlaləsindən tullanmaqdır. Nurgün Rəfizadə, hobbisi eksperiment aparmaq, ən böyük arzusu isə fizika sayəsində Nobel mükafatı almaq. Əliyəqa Vahid adından masazır kənd, bir nömrəli orta məktəbin Qəzəl Xan komandası gəlir. İmran Əliyev, Kataloniyalı ləqəbli qatı Barcelona fanatı. Fərid Abıyev, komandanın Herodotu, iddiasına görə tarix kitabını Herodot ondan köçürdüb. Hafiz Hüseynov, Qaus ləqəbli riyaziyyat aşığı, komanda yoldaşları bəzən onu Hafizəli Hafiz kimi çağırırlar. Zaur Salahov, komandanın yumoristi, öz yumoru ilə yüksək əhval-ruhiyyə yaradır. Murad Abbasov, komandanın kapitanı və ən zəhmli oyuncusu. Beləliklə komandalar zalda öz yerlərini tutdular, oyuna başlayırıq. İlk olaraq bəlli round keçiriləcək. Bəlli roundun qaydaları belədir. 5 mövzu öncədən elan olunur. Komandalar mövzulara uyğun olaraq öz oyuncularını təyin edirlər. Diqqətli olun mövzuların adları, külək, milli musiqi alətləri, məşhur qadınlar, universitet və ağ mövzu. Komandalara müzakirə üçün vaxt verilir. İlk olaraq külək adlanan mövzu oynanacaq. İlk iştirakçılar öz yerlərini alsınlar. Buyurun. Külək mövzusu ilk sual belədir. Müəyyən məntəqədə küləklərin istiqamətini müəyyən etmək üçün qurulan sxem ilk olaraq düymə sıxıldı. Modern. Fluger. Fluger deyil. Müəyyən məntəqədə küləklərin istiqamətini müəyyən etmək üçün qurulan sxem belə adlanır. Biz sxem soruşduq. Qurğunu deyil. Həmin sxem
Külək gülü adlanırdı, külək gülü. Dağıdıcı qüvvəsi demək olar ki, olmayan küləksiz hava sahibləri eyni olan bu sözlə adlanır. İlk olaraq Şəlakət düzdür. Qəzəlxan komandasından düzgün cavab gəldi. Küləyin gücü və sürəti bu ingilis admiralın adını daşıyan şkala ilə müəyyən olunur. Bu dəfə də Qəzəlxan. Francis Beaufort. Beaufort, düzdür. Cavab dəqiqdir, Beaufort. Dəniz, göl və böyük çayların sahilində gündüz dənizdən, gecə isə qurudan əsən yerli küləklər üç komanda birlik saatlı qabaqlayıb. Brizlər. Doğrudur, məhz brizlər. Gündüz dənizdən, gecə isə qurudan əsən yerli küləklər briz adlanır. Və küləyin mövzusundan son sualı oxuyuram. Vil-vil küləkləri bu qitənin özünə məxsus hava axınıdır. Vil-vil küləkləri bu qitənin özünə məxsus hava axınıdır. Versiya ola. Hansı versiya var idi? Antarktida. Yox, Avstraliya idi düzgün cavab. Gəlin. Milli musiqi alətləri adlanan mövzumuz olacaq. Təbii ki, iştirakçılar əvvəlcə öz yerlərini tutmalıdırlar. Buyurun. İlk sual belədir. Sadıqcanın bu alət üzərində apardığı yeniliklərdən sonra o diz üstündən sinə üstünə qaldırıldı. Əvvəl diz üstə çalınırdı, sonra sinə üstündə. Hansı musiqi aləti? Sadıqcan? Cavab. 3, 2, 1. Cavab. Gitara. Gitara deyil. Kaspi komandası? Tar. Tar düzgün cavabıdır. Məhz tar. Yerli mənbələrdə qanun deyərək adı hallanan bu alətin Avropa mənbələrində adı? Kanon. Kanondur. Yerli mənbələrdə qanun deyərək adı hallanır. Kanon. Tədqiqatçı Şakir Qabısanlının sözlərinə görə qədimdə onun ətrafında insanlar yahu-yahu sədaları ilə yallı gedirmişlər və bu da? Qavaldaş. İlk musiqi aləti hesab oluna bilərdi. Qavaldaşının ətrafında. 4-3 xallıq sual gəlir. Ərəbcə adının mənası ağac olan bu alətin? Ud. Bəmdən zirə doğru hər siminin öz adı var. Olduqca məhsullar bir oyun izləyirik. Ud düzgün cavabdır. Güman edilir ki, bu sözün etimologiyası qop, qədim türkcə ucalıq, yüksəklik, az isə avaz sözündən gəlir. Bu dəfə də birlik saatlı? Qopuz. Qopuz! Bravo! Məhz qopuz. Mövzu sona çatdı. Növbəti mövzu məşhur qadınlar adlanır. Oyunçular gəlsin. Məşhur qadınlar mövzusunu oynayırıq. Bu, fransız qəhrəmanının geniş yayılmış təxəllüslərindən biri Orlean qızıdır. İlk olaraq Kaspi, Ağşəhər. Janna d'Arc. Janna d'Arc, Orlean qızı. Cavab düzdür. Wales şahzadəsi titulunu daşıyan bu qadının məşhur ləqəblərindən biri sadəcə Lady Di idi. Di. Avtoqəza zamanı həyatını itirmişdi 1997-ci ildə. Prinsessa Diana. Diana. Şahzadə Diana. Cavab düzdür. Məşhur qadınlar 300. Ona ikinci Nobeli radium metalının xüsusiyyətlərini öyrənməyə görə veriblər. Bu dəfə də Kaspi. Maria Curie. Maria Curie. Ardıcıl 3 düzgün cavab. 400 xallı sual oxuyuram. Ömər Xəyyam bəzi şeirlərində onun adını rübai ustası kimi çəkir. Ömər Xəyyam bəzi şeirlərində onun adını rübai ustası kimi çəkir. Öz rübailəri ilə məşhur idi. Düymə sıxıldı. Məşhur qadınlar mövzusu? Məhsəti Gəncəvi. Düzdür, Məhsəti Gəncəvi. 500 xallıq sual. 2002-ci ildən Azərbaycan Gimnastika Federasiyasının prezidenti vəzifəsini o icra edir. Azərbaycan Gimnastika Federasiyasının prezidenti vəzifəsini? Mehriban Əliyeva. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva bu vəzifəni icra edir. Cavab düzgündür, mövzu sona çatdı. Gəlin. Növbəti mövzumuz universitet adlanır. Oyunçular tribunada öz yerlərini alsınlar. ...1919-cu ildə təsis olunmuş... Demə sıxıldı? Budur. Bu universitetin ilk rektoru
Professor Vasili Razumovski olmuşdu Bakı Dövlət Universiteti. Cavab düzdür. Paul Auster'ın romanında personaj Amerikanın kəşf olunduğu gün münasibəti ilə dayısından bu qədər sayda kitab hədiyyə alır. Paul Auster'ın romanında personaj Amerikanın kəşf olunduğu gün münasibəti dayısından 1492 dənə kitab alır. 1492-ci ildə kəşf olmuşdu Amerika. Harvard Universiteti bu şəhərdə Kem çayının sahilində salınmış şəhərdə yerləşir. Harvard Universiteti Kem çay... Cambridge-də, bəli, məhz Cambridge-də Kem çayının sahilində salınmış Harvard Universiteti. Krakow-da Jagiellonia, Roma-da Dominikan Universitetlərini bitirmiş bu şəxs 1978-ci ildə Roma papası seçilmişdi. Polyak idi əsli, əslən polyak idi. Roma papası 1978-ci ildə əslədə Karl Voitla idi. Biz onu 2-ci Yohan Pavel kimi tanıyırdıq. Bu ali təhsil müəssisəmiz Bolqar, Ukrayna, Çex, Polyak dilləri üzrə mütəxəssislər hazırlayır. Hansı ali təhsil müəssisəmiz Ukrayna, Çex, Polyak? Bakı Slavyan Universiteti. Mövzu sona çatdı. Növbəti mövzu elan olunur. Ağ mövzunu oynayırıq. Oyunçular öz yerlərini tuta bilərlər. Pensilvaniya Avenue 1600 Amerika Birləşmiş Ştatları prezidentlərinin iqamətgahı olan onun ünvanıdır. Burada 4 komandanın 4-ü də düyməni sıxıb. Sağlı, Əli Sultanlı kənd məktəbi komandası. Ağ ev. Ağ ev düzgün cavabdır. Məhz ağ ev. Wikipediyada onlar haqqında oxuyuruq. Şimal buzlu okeanın sahillərində və uzan buzlar sahələrində yaşayır. Bədəninin uzunluğu 2 metrdən. Qəzəlxan qabaqlayıb. Ağ ayı. 2 metr yarıma qədərdir. Ağ ayı. Düzdür. Onlar Hua Chao dövlətinin süqutundan sonra Xarəzmə gələrək öz dövlətini qurmuşdular. Bu dəfə birliyi qabaqlayıb. Ağ qoyunlu. Ağ qoyunlu səhv cavabdır. Keçidi alırıq Kaspiyə. Ağ qoyunlu deyəcəydim. Eyni versiyaydı. Başqa versiya yoxdur? Xeyr. Yoxdur başqa versiya, təəssüf. Və üçüncü cəhətdən Qəzəlxan. Axunlar. Bravo! Axunlar! Bu cavab düzgündür. Axunlar. Qütb dairəsi boyunca yay fəslində müşahidə edilən bu hadisə daha çox Sankt-Peterburq, Oslo, Magadan şəhərləri üçün xarakterlidir. Birlik. Bəyaz gecələr. Bəyaz gecələr. Bəyaz gecələr düzgün cavabdır. Beatles qrupunun əsas solisti olan bu müğənninin məşhur bəyaz kostyumu 2005-ci ildə hərracda 118 min dollara satılmışdı. Beatles qrupunun əsas solisti Beatles. Düymələr sıxılmadı, versiya yoxdur. John Lennon-dan söhbət gedirdi. John Lennon, gəlin. Beləliklə oyunun ilk raundu yekunlaşdı. Sırada şərtli raund var. Şərtli raundun qaydaları belədir. Mövzular növbə ilə elan olunur. Komandalar sırayla öz oyuncularını tribunaya göndərir. İlk olaraq biz xaç yürüyüşləri adlanan mövzu oynayırıq. Şərtli raundu başlayırıq. İlk mövzu oynanacaq. İlk iştirakçılar təbii ki, əvvəlcə öz yerlərini almalıdırlar. Əvvəlcə xal durumunu nəzərdən keçirək. Olduqca gərgin bir mübarizə. Modern School-un komandası 500 xal. Qəzəlxan 1000, Kaspi Ağşəhər 1100 və Birlik komandası 1900 xalla ilk mərhələdən sonra liderdir. Xaç yürüyüşləri mövzusunu oynayırıq. Xaç yürüyüşlərinin başlanmasına əsas səbəb kimi bu şəhəri müsəlmanların əlindən alıb geri qaytarmaq idi. Düymə sıxıldı. Konstantinopol. Yox, Konstantinopol deyildi. Kaspi. Fransa. Yox. Qüds. Üçüncü cəhətdən modern. Qüds. Qüds düzgün cavabdır. İkinci səlib yürüyüşünün əsas məğlubiyyəti bu Misir hökmüdarının ordusu ilə toqquşma olmuşdu.
Bu Misir hökmüdarı sələbçiləri Qüdsdən qovmuşdu. Misir hökmüdarı Səlahəddin Əyyubidən söhbət gedirdi. Səlahəddin Əyyubi 4-cü səlib yürüşünə başlamaq üçün Roma papası Dəniz Kraliçası adlanan bu şəhər dövlətdən gəmilər kirayə götürmüşdü. Dəniz Kraliçası adlanan şəhər dövlət? Venesiya. Bravo! Venesiya! Əvvəlki uğursuzluqlarını iştirak edənlərin günaha batmasını qabardan Roma papası 1212-ci ildə yeni yürüş təşkil etdi. Bu hadisə tarixə hansı adla düşüb? Əvvəlki uğursuzluqlarını iştirak edənlərin günaha batmasını qabardan Roma papası 1212-ci ildə yeni yürüyüş təşkil etdi. Bu hadisə tarixə uşaqların xaç yürüyüşü kimi düşüb. Uşaqların xaç yürüyüşü. 7-ci xaç yürüyüşünə 1248-1254-cü illərdə bu fransız kralı başçılıq edirdi. 7-ci xaç yürüyüşünə 9-cu Ludovik başçılıq edirdi fransız kralı. Mövzu yekunlaşdı. İqlim qurşaqları adlanır mövzumuz. İqlim qurşaqları ilk sual 200 xal. Müəyyən coğrafi landşaft üçün xarakterik olub, bir və ya bir neçə meteoroloji məlumatı səciyyələndirə bilən iqlim belə adlanır. Bir və ya bir neçə meteoroloji məlumatı səciyyələndirə bilən iqlim məhəlli iqlim və ya mezo iqlim adlanır. Günəş radiasiyasının miqdarı az dəyişdiyindən bu iqlim qurşağında fəsillər bilinmir və daima yaydı. 4 komanda. Kaspi qabaqlayıb. Tropik iqlim qurşağı. Yox, tropik deyil. Birlik. Ekvatorial. Ekvatorial. Doğrudur. Azərbaycan ərazisində iqlim tipləri fərqliyinə baxmayaraq ən alçaq və ən yüksək temperatur bu rayonda müşahidə olunmuşdu. Bir dəfə Kaspi qabaqlayıb, digər iki komanda gözləyir, üç komanda gözləyir. Cavab. Culfa. Culfa. Doğrudur. 600 xal. Məhz Culfa. İnanclara görə bu peyğəmbər Fironun yuxusunu yozmuş və 7 il bolluqdan sonra 7 il quraqlıq olacağını bildirmişdi. Modern qabaqlayıb. Yusuf peyğəmbər. Yusuf peyğəmbər. Doğrudur. Fironun yuxusunu yozmuşdu və bildirmişdi bunları. Avstraliya qitəsinin şərq sahilləri qərbə nisbətən xeyli rütubətlidir. Buna səbəb isə şərq sahillərinin bu küləklərin təsiri altında olmasıdır. Passatdır. Cənub passat küləkləri, cənub passat küləkləri cavab qəbul olunur. Mövzu sona çatdı, gəlin. Növbəti mövzumuz yollar adlanır. Yollar. Bu filmin... Yol əhvalatı. Bu filmin deyən kimi dediyinə sıxıldı. Bu filmin qoyunların vertolyotda daşınması səhnəsi Zabrat aeroportunda lenti alınmışdı. Sual belə idi, mövzu yollar idi və iki sözdən düzgün cavab tapıldı. Bu yolun çəkilməsi üçün 100 mindən artıq ağac qırılmış. İlk olaraq modern. Böyük İpək yolu. Böyük İpək yolu deyil. Cavab düzgün deyil. Birlik. Cavab. 3, 2, Marafondan Romeo yol. Yox. Bu yolun çəkilməsi üçün 100 mindən artıq ağac qırılmış, Amazon landşaftına xeyli ziyan dəymişdi. Söhbət, məşhur Trans-Amazon yolundan gedir. Trans-Amazon. Fidibidin marafon döyüşünün nəticəsini Yunanlara xəbər vermək üçün qaçdığı yol bu şəhərdə elə Fidibid yolu adı ilə məşhurdur. Hansı şəhər? Hansı şəhər? Marafonda Afina qaçmışdı. Hansı şəhər? Marafon. Marafon düzgün cavab deyil. Keçid alırıq modernə. Cavab. Afina. Fidibidin yolu bu şəhərdə məşhurdur. Həmin yol Afina düzgün cavabı idi. Marafon sualın əvvəlində qeyd olunmuşdu. Marafondan Afinaya qaçmışdı. Biz Afinanı soruşurduq. Onların yenidən bir filmdə oynamağı Ayrılıq Yolları filmində oldu. Onların ilk dueti isə Titanic-də olmuşdu. Hansı ki... Roza və John. Aktyorlar. DiCaprio və... DiCaprio. Tələsmə, səbir ol. Nə anadır DiCaprio? Vaxt bitdi, təəssüf. Təəssüf ki, yadva sala bilmədin. Digər komandalar düyməni sıxmırlar, risk etmirlər.
Leonardo DiCaprio'nu yəqin ki hamı bilirdi. Kate Winslet. Kate Winslet idi onun tərəf müqabili Titanic filmində və sonradan onlar Ayrılıq Yolları filmində yenidən bir araya gəldilər. Eramızdan əvvəl 224-cü ildə o Brindisiyə qədər uzadılaraq Romaya birləşdirildi. Böyük İpək yolu. Böyük İpək yolu deyil. 224-cü ildə o Brindisiyə qədər uzadılaraq Romaya birləşdirildi. Söhbət Appia yolundan gedirdi. Appia yolu. Gəlin. Növbəti mövzumuz müharibə adlanır. İlk sual 200 xal. Romaya qarşı 2-ci Pun müharibəsində Punlara o başçılıq etmişdi. Hansı sərkərdə Romaya qarşı döyüşmüşdü? Məşhur sərkərdə Punlara başçılıq edib. Düymələr sıxılmır. Romaya qarşı 2-ci Pun müharibəsində Punlara o başçılıq etmişdi. Söhbət Hannibaldan gedirdi. Hannibal başçılıq etmişdi. Qafqazı tutmaq üçün Hitler Almaniyasının hazırladığı plan belə adlanırdı. Bir gülün adı ilə bağlıdır. Qafqazı tutmaq planı, nasist Almaniyasında həmin plan Edelweiss adlanırdı. Edelweiss. Ögey ana filminin baş qəhrəmanı balaca İsmail artıq böyümüş ailə sahibi olmuşdu. Bu filmdə İsmail Hüseynov artıq batalyon komandiridir. Düymə sıxıldı. İlk olaraq birlik. Fəryad. O torpaqlarımızın erməni işğalçılarından azad olunması uğrunda mərdliyi ilə vuruşur. Söhbət Fəryad filmindən gedirdi, cavab düzgündür. 1815-ci ildə baş tutmuş bu döyüşü bəzən Napoleona qarşı 7 monarxın birləşməsi adlandırırlar. Napoleona qarşı 1815-ci il, Napoleonun belə deyək son döyüşü, məhv olduğu döyüş. 1815-ci ildə Napoleon həmin döyüşü uduzdu və bununla onun sonu gəldi. 1815-ci ildə Waterloo döyüşündən sualda bəhs olunurdu. Bu döyüşü 1-ci Pyotr döyüşlərin anası müharibə məktəbi adlandırmışdı. Bu döyüşü döyüşlərin anası müharibə məktəbi adlandırmışdı. 1-ci Pyotr Poltava döyüşü. Mövzu sona çatdı. Gəlin. Növbəti mövzu rəssamlar adlanır. Rəssamlar 200. Son versiyalardan birinə görə məşhur rəsm üçün natura çəkilişi etmək üçün o, öz tələbəsi Salai-dən istifadə edib. Kim? Qəzəlxan? Van Gogh? Yox. Cavab düzdür. Kaspi? Leonardo da Vinci. Salai-ni həm də Bacchus və Johan əsərlərində görə bilərik. Suallı söhbət Mona Lisa əsərindən, Giacondadan gedirdi. Leonardo da Vinci düzgün cavabdır. Adətən soyadları qarışdırılan bu iki rəssamın hər ikisinin çəmənlikdə səhər yeməyi adlı əsərləri var. İmpressionist rəssamlar soyadları qarışdırılır onların. Bir, belə deyək, hərflə fərqlənir soyadları. Söhbət Manet və Monet-dən gedirdi. Eduard Manet, Claude Monet. İmpressionistlər. Rusiyalı Vladislav Koval tələbə vaxtı xeyli kasıb olduğundan evə yazdığı məktublarda bu üsuldan istifadə edirdi. Məktub yazan zaman bu rəssam məktub yazarkən versiyadım. Nə versiyası var idi? Şəkil çəkməyin. Yox, məktubu göndərmək üçün nə lazım idi? O vaxtı, indi siz bilmirsiniz. Göyərtin. Düymə sıxıldı. Marka. Hansı üsullar istifadə edirdi rəssam? Kasıb olduğundan. Natürmort. Yox, cavabsız. Çıxa bilmədin, təəssüf. Məktubu göndərmək üçün marka lazım idi. Bu rəssam isə kasıb idi. O marka ala bilmirdi və markaları özü çəkirdi. Üsul belə idi. Markanı özü çəkməsi. İkinci Dünya Müharibəsində Kəşfiyyat dövründə onun çəkdiyi rəsimlərin bəziləri Azərbaycan Dövlət İncəsənət Muzeyində saxlanılır. Uşaqlar, 2-ci Dünya Müharibəsində kəşfiyyatçı idi, partizan idi və o dövrdə rəsm əsərləri çəkirdi hal-hazırda. Demə çıxıb iki komanda, Qəzəlxan? Mikhailo da. Mehdi Hüseynzadə. Məşhur Uzaq Sahillərdə filmindən də bilirsiniz ki, o həm də rəssam idi. Mikhailo və ya Mehdi Hüseynzadə.
Bu rəssamımız 2013-cü ildə Parisdə vəfat etmiş və vəsiyyətinə uyğun olaraq Passi qəbristanlığında dəfn edilmişdi. Səttar Bəxtuzadə? Yox. Parisdə vəfat etməyib o. Cavab yanlışdır. Söhbət Toğrul Nərimanbəyovdan gedirdi. Toğrul Nərimanbəyov. Mövzu sona çatdı. Round yekunlaşdı. Oyunun ikinci mərhələsi sona çatdı. Sırada silli round var. Silli roundun qaydaları belədir. Oyunçular yalnız öz yerlərini aldıqdan sonra mövzunun adı ilə tanış olurlar. İlkin olaraq komandalara oyunçuların sıralanması üçün vaxt verilir. Silir roundu başlayırıq. İlk mövzu oynanacaq. İlk iştirakçılar təbii ki, əvvəlcə öz yerlərini almalıdırlar. Buyurun. Xal durumuna baxaq. Qəzərxan komandası, Masazırda olan bu komanda 600 xal. Modern School məktəbin komandası 900. Kaspi, Ağşəhər 1300 və Saatlı, Əli Soltanlı kəndinin birliyi komandası 1900 xala liderliyini qoruyur. Adalar mövzusunu oynayırıq. Adalar. Bir-birinə yaxın yerləşmiş, ümumi bünövrəyə malik... Arxipelag. Adalar qrupu Arxipelag adlanır. Bu ada Türkiyə ilə Yunanistan arasında uzun müddətdir ki, mübahisə mövzusudur. Bu ada... Ya bu adada siz... Hansı versiya var deyil? Krit. Kipr. Kipr. Şrilanka, Kalimantan, Madagaskar, Yeni Qvineya adlı adalar. Materik mənşəli adalar. Tektonik hərəkətlər nəticəsində qurudan ayrılıblar. Bu tipli adalar coğrafi bölgüdə məhz materik mənşəli adalar adlanır. Bravo, düzdür. 900 xal. 2012-ci ildə yaradılmış bu Bakı rayonu özündə Cilov adası və neftdaşlarını eləcə də eyni adlı adanı birləşdirir. Bu, Bakı rayonu 2012-ci ildə yaradılıb, neftdaşları Cilov adası və eyni adlı ada daxildi bu rayona. Pirallahı rayonu, Pirallahı. Bu adanın qeyri-rəsmi adlarından biri 1959-cu ildən Azadlıq adasıdır. Bu adanın qeyri-rəsmi ləqəblərindən, bu adanın ləqəblərindən biri Azadlıq adasıdır. Neysə, yoxdur. Azadlıq adası Kubaya deyirlər. Kuba. Gəlin. Növbəti mövzu oynanılır silli roundda. Növbəti oyunçuları kürs arxasında gözləyirik. Hindistan orta əsrlərdə. 1206-cı ildə Türk sərkərdəsi Qutbəddin Aybək Hindistana hücum edərək bu dövlətin əsasını qoymuşdu. Hansı sultanlığın əsasını qoymuşdu? 1206-cı ildə Türk sərkərdəsi Aybək Dehli sultanlığının əsasını qoymuşdu. Dehli sultanlığı. Hindlilərin yaratdıqları natural ədədlər bu xalqın işğallarından sonra dünyada geniş yayılmağa başladı. Hansı xalqın? Ərəbistan. Ərəblər! Düzdür. Ərəblər. Ərəbistan işğalı. Ərəblər düzdür. Orta əsr pərakəndəliyindən istifadə edən bu qəznəvi hakimi düz 17 dəfə hücum etmiş və Hindistanın şimalında türk müsəlman əhalinin yerləşməsini təmin etmişdi. Hansı qəznəvi sultanı? Mahmud qəznəvi. Mahmud qəznəvi. Bu sülalənin hakimiyyəti dövrü Hindistanın qızıl əsri adlanır. Silli rounddur, oyunçular. Ola bilsin ki, öz mövzularına düşməyiblər. Versiyalar. Hansı versiya vardı? Aşoka. Yox, Aşoka yox. Bu sülalənin hakimiyyəti Qupta. Qızıl əsir Hindistanda Qupta sülaləsinin vaxtında təsadüf edir. Qupta. Diqqətli olun, son sual. Orta əsrlərdə Hindistanda mövcud olan Çarvak məktəbinin inancına görə dünya bu dörd ünsürdən yaranıb. Bir əsrlə oldu, iki komanda. Od, alov, su, hava. Təkrar.
Od, alov, su, torpaq. Cavab düzgün deyil. Keçid alırıq birliyə. Od, su, torpaq. Dönə. Cavab. Hava. Hava. Od, hava, su, torpaq. İlk komanda isə od və alov demişdi o. Eyni idi və mövzu sona çatdı. Buyurun. Sirli round davam edir, oyun getdikcə qızışır və biz növbəti oyunçuları kimsə arxasında gözləyirik. Gəlin. Ayaqqabı mövzusunu oynayırıq. Onlar Allah qulu yazılmış qırmızı ayaqqabılar geyinirlər və fəat edəndə də bu ayaqqabılarla dəfn olunurlar. Onlar Allah qulu yazılmış qırmızı ayaqqabılar geyinirlər və vəfat edəndə də bu ayaqqabılarla dəfn olunurlar. Söhbət Roma papalarından gedirdi, Roma papaları. Səudi Ərəbistanının bu şəhərinin mərkəzindəki müqəddəs yerlərdə polislər ayaqqabısız gəzilməlidirlər. Hansı şəhər ola bilər? Səudi Ərəbistanının müqəddəs yerlərdə... Düymə sıxıldı? Məkkə. Məkkə, üzdü. Ayaqqabı 900, qal tayfaları onları əsasən yağış yağanda istifadə edirdilər və ona görə də adının tərcüməsi qal ayaqqabısıdır. Demə sıxıldı? Qaloş. Qaloş! Əs qaloş. Qallardan gəlir qaloş. Ayaqqabı 1200. Bu şirkətin həyata keçirdiyi kampaniya köhnəlmiş ayaqqabılarını yığmaqla təkrar istehsala verərək tennis kortları, qaçış döşəkləri, idman avadanlıqlarının dəri hissələrini düzəltməyə sərf olunur. Bu şirkətin maraqlı bir kampaniyası var. Versiya yoxdur. Nike. Nike şirkətinin kampaniyasıydı. Bu filmdə ayaqqabı biyan kökündən hazırlanmışdı. Ona görə də dadlıydı. Filmdə baş rolda çəkilmiş aktyoru deyin. Qızıl Hərisliyi filmindən sual gəlib. Baş rolda kim idi Qızıl Hərisliyi filmində? Charlie Chaplin idi. Charlie Chaplin. Növbəti mövzu sirli raundda oynanılır. Oyunçular öz yerlərini ala bilərlər. Buyurun. Bayramlar mövzusunu oynayırıq. Əfsanəyə görə bu qardaşların təşəbbüsü ilə Romada qeyd edilən bayramlardan biri Remuria adlanırdı. Romul və Rem. Romul və Rem. Doğrudur. 19-cu əsrə qədər Britaniya və İrlandiyada bu bayram zamanı qorxunc işıq göstərmək üçün çuğundur, şalğam istifadə edilirdi. Halloween. Balqabaq sonradan meydana gəlmişdi. Halloween. Faşizm üzərində qələbə günü hər il dünyada və eləcə də Azərbaycanda bu tarixdə qeyd olunur. 9 may. 9 may. Bayramlar 1200. Bu Amerikan Nobel mükafatçısının romanlarından biri Səninlə həmişə olan bayram adlanır. Onun digər məşhur əsəri isə Qoca və Dənizdir. Ernest Hemingway. Ernest Hemingway. Cavab dəqiqdir. Ernest Hemingway. Və bayramlar mövzusundan son sualı oxuyuram. 1810-cu ilin payızında Kral Ludwig ilə Şahzadə Terezanın toyu oldu. Bundan sonra nəyin yarandığını deyin. Kral Ludwig Almaniyadadır. Almaniya, həmin toy bir ayda, hansı ayda baş vermişdi və həmin aydan getmək olar düzgün cavaba? Sualı bir də təkrarlaya bilərsiniz. 1810-cu ilin payızında Kral Ludwig ilə Şahzadə Terezanın toyu oldu. Bundan sonra nəyin yarandığını tapmaq lazımdır? Toy hansı ayda olmuşdu? Bilmirsiniz. Oktyabr ayında baş tutmuşdu. Oktoberfest. Məşhur festival var, pivə festivalı. Gəlin. Son mövzu olacaq sirli raundda. Son iştirakçılar gəlsin. Görüş adlanır mövzumuz. Görüş. Shakespeare'in bu qəhrəmanlarının Veronada görüşdükləri eyvan hal-hazırda da turistlərin ən çox ziyarət etdiyi məkanlardandır. Hansı qəhrəmanlar? Romeo və Juliet. Təkrar. Romeo və Juliet. Romeo və Juliet'da. Düzdür. Azərbaycan və Özbəkistan pambıqçılarının dostluğu və yarışlarından bəhs edən bu filmin rejissoru Tofiq Tağzadədir. Görüş. Görüş. Görüş mövzusu davam eləyir.
1889-cu ildə Parisdə keçirilən Ümumdünya sərgisində Görüş Yeri adlı park öz başlanğıcını bu dəmir konstruksiyadan götürürdü. 1889-cu ildə elə yeni quraşdırılmışdı Parisdə Eyfel qülləsi. Eyfel qülləsi. Cavab düzdür, Eyfel qülləsi. Mövzu davam eləyir. Görüşdük nə çətin, ayrıldıq nə asan, nə asan. Eşitdiyiniz sözləri yazılmış mahnını biz bu filmdə eşidə bilərik. Görüşdük nə çətin, ayrıldıq nə asan. Hardasan? Yox, bilmədiniz. Təhminə filmində, təhminə filmində. Və raundun son sualını oxuyuram. 1822-ci ildə San Martinlə bu Cənubi Amerikalı qəhrəmanın görüşündən sonra Braziliya dövlətinin müstəqilliyi elan edildi. Hansı Cənubi Amerikalı qəhrəman 19-cu əsrdə azadlıq mübarizi Cənubi Amerikalı Simon Bolivar. Simon Bolivar, gəlin. Beləliklə, oyunun üçüncü mərhələsi sona çatdı. Sırada fərdi raund var. Fərdi raundun qaydaları belədir. Hər komandadan yalnız bir nəfər oynayacaq. İndi biz həmin oyunçuları tribunaya çağırırıq. Modern School komandasından Əhməd Abidinov. Birlik komandasından Orxan Cəfərov. Kasbi Ağşəhərdən Nurgün Rəfizadə. Və nəhayət, Gəzəlxan komandasını İmran Əliyev təmsil edəcək. Xal durumuna baxaq. Kasbi Ağşəhər 1300 xal, Modern School 1500, Gəzəlxan 2100 və Birliyi 7900 xalla liderdir. Və fərdi raundun mövzuları. Çaylar, Azərbaycanda coğrafi elmi, Osmanlı dövləti, kiçik mövzu, cavablar A ilə başlayır. Başlayaq birinci Nurgündən. Azərbaycanda coğrafiya elmini oynamırıq. Oynamırıq bu mövzunu, mövzu çıxarıldı. Əhməd. Osmanlı. Osmanlı dövləti mövzusundan imtina olundu. İmran. Cavablar A ilə başlayır. Cavablar A ilə başlayır. Belə bir mövzunu da bəyənmədilər. Qalıb iki mövzu, kiçik mövzu və çaylar. Hər şey Orxanın seçimində nasıldır? Çaylar oynayaq. Çaylar mövzusu oynanılacaq. Fərdi raundda komandaların seçimi məhz belədir. Tarix boyu insanlar bu Misir çayının deltasında yaşayaraq sivilizasiyalar yaradıblar. Birliyi qabaqladı. Nil çayı. Nil çayı, düzdür. Dağ çayları yumuşaq süxurlar üzərində axaraq dərin, ensiz və dik yamaclara malik dərələr olan bunları əmələ gətirir. Dağ çayları yumuşaq süxurlar üzərində axaraq dərin, ensiz və dik yamaclara malik dərələr olan bunları əmələ gətirir. Kanyonlar deyirlər, kanyon. Uzunluğu 1072 kilometr olan bu çay öz mənbəyini Türkiyə ərazidəki Bingöl massivindən götürür. Dörd də sıxdı, Modern School qabaqlayıb. Araz. Araz çayı, düzdür. Araz. Çayların mənsəbində güclü axınlar və ya qabarmalar toplanmış materialları sahildən aparır və qıfa bənzər körfəz olan bunu yaradır. Çayların mənsəbində güclü axınlar və ya qabarmalar toplanmış materialları sahildən aparır və bunu yaradır. Estuari. Bravo! Estuari! Cavab doğrudur. Estuari. Və nəhayət, 2000 xallıq sual oxunur. Əgər Modern School-un təmsilçisi Əhməd bu suala düzgün cavab versə, xəmsə raunduna ehtiyac qalmayacaq. Diqqətli olun, 2000 xallıq sual gəlir. Kür ilə Araz çayları bu rayonumuzun su qovşan kəndində birləşirlər. Əhməd? Sabirabad. Bravo! Sabirabad! Məhz Sabirabadda birləşirlər. Cavab düzgündür. Su qovşan kəndi Sabirabadda da Kür və Araz orada birləşir. Düzdür cavab, gəlin.
Beləliklə, fərdi raundun yekununda biz hal durumuna bir daha nəzər yetiririk. Kaspi Axşəhər 1300, Masazırdan gələn Qəzəlxan komandası 2100 xal, Modern School'un komandası 4700 xal və Saatlı Əli Sultanlı kənd məktəbinin komandası 9900 xal. Reqlamentə əsasən yarım finala ilk iki yeri tutan komandaları vəsiqə qazanır və göründüyü kimi hal-hazırda Birlik və Modern komandaları digər iki rəqibi üçün əl çatmazdı. Bu səbəbdən xəmsə raunduna ehtiyac qalmır, oyun burada yekunlaşır. Birlik komandası oyunun qalibi kimi, Modern School komandası ikinci yerin sahibi kimi Məktəb Liqasında yarım finala yüksəlir hər iki komandanı. Təbrik edirik. Belə, yarım finalın daha iki iştirakçısı məlum oldu. Düz bir həftədən sonra D qrupunun oyunda yenidən görüşürük. Sağ olun, salamat qalın.